Salam hörmətli tamaşaçılar, bir daha sizin mizan verilişində xoş gördük. Mövzumuz dua mövzusu idi və deyildi insanla Allah arasında olan ünsiyyət çox mühüm məsələlərdən biridir və Allah Quran-ı Kərimində və Peyğəmbər və İmamlar hədislərdə bizlərə dua etməyi tövsiyə ediblər. Peyğəmbərimiz əleyhissalama belə buyurur, Ya Ali, usika dua, ey Ali, mən sənə dua eləməyi tövsiyə edirəm. Və dua bəndənin bəndəçiliyini göstərmək üçün bir yaxşı ibadətdir. Yəni, insan bəndəçiliyini izhar eləmək üçün dua çox tövsiyə olunan məsələlərdən biridir. İmam Baqir əleyhissalamdan var, buyurur, sual verirlər İmam Baqir əleyhissalama, buyurur, Quran oxumaq, çox Quran oxumaq yaxşıdır, yoxsa çox dua eləmək yaxşıdır. İmam Baqir əleyhissalam buyurur, çox dua eləmək, çox Quran oxumaqdan üstündür və fəzilətlidir. Bəli, Quran oxumaq da tövsiyə olunub, amma Quran oxumaqla yanaşı bizə dua eləmək də qeyd olunduğu kimi hədislərdə və ayələrdə buyurulub. Və hətta namazla belə İmam Sadiq əleyhissalama bir nəfər yaxınlaşır və sual verir ki, gecədən sübhə qədər bir insan namaz qılır və digər insan isə dua eləyir. Bunların hansının əməli Allah qatında daha üstün və fəzilətlidir? İmam Sadiq əleyhissalam cavab verir ki, dua o əfzəl. Dua eləmək daha fəzilətlidir. Ona görə çalışmalıyıq həyatımızda dua həyatımızın bir hissəsi olsun. Allahla münacat eləmək, Allahın huzurunda dayanmaq, ona yalvarmaq, ondan nəsə istəmək bizim həyatımızın bir hissəsi olsun. Və necə dua eləmək lazım idi? Və hansı şərtlər əməl eləmək lazım idi? Bunun haqqında danışmışdıq. Və müəyyən söhbətlər olundu mu mövzuda? Yəni, dua eləyən insanın hansı şərtlər əməl eləməlidir? Və keçən həftə danışarkən axırıncı söhbətimiz bu oldu ki, dua eləyərkən insanın gözündən bir damla düşməsi, yəni gözünün yaşarması, duanın qəbul olması üçün ümdə amillərdən biridir. Və hətta belə buyururlar hədislərdə ki, bir insanın əgər gözündən bir yaş damla çıxarsa dua zamanı, o 100% arxayın olsun ki, onun edəcəyi dua Allah qatında qəbul olacaq. Ya Allah onu istədiyini ona verəcək, ya da Allah onun istədiyindən daha yaxşı bir şey ona verəcək. Ola bilər, biz istədiyimizi almayaq, amma Allah Taala bizə istədiyimizdən yaxşı bir şey bəxş eləsin. Ona görə dua eləyərkən gözü insanın yaşarırsa, artıq bu Allahın ona cavab verməsinin göstəricisidir. Yəni, insan himmətli olmalı, elə anda yaxşı bir şey Allahdan istəməli, böyük bir şey Allahdan istəsə daha yaxşı ola bilər. Daha yaxşı olar, daha doğrusu. Yəni, ola bilər insan dua eləyərkən istəyib kiçik bir şey olsun, amma gözü yaşararkən böyük bir şey istəməsi daha yaxşı olardı. Çünki Allah o an, o nə istəyəcəsə, ondan qəbul edəcək. Və digər məsələ, göz yaşarması haqqında buyurulan hədislərə baxsaq, görərik ki, buyurur Əl-Buka, min xəşyətillah, miftahu rəhmətillah. Hədisdə var, Allahın xofundan yaşaran göz, elə ki, göz yaşardı və damla düşdü, həmən damla Allahın rəhmətinin açarıdır. Yəni, ilahi rəhmətə daxil olmaq istəyirsə, Allahın xüsusi rəhmətindən nəsə əldə eləmək istəyirsə, onu sanki bir açarı var, onun açarı göz yaşıdır. Göz yaşımızla ilahi rəhmətə tərəf üst tuta bilərik, Allahın rəhməti bizim hər tərəfdən əhatəyə alır. Və gözün ümumiyyətdə yaşarması haqqında çoxlu sözlər deyilib. Hədislərdə var, qiyamət günü üç göz Allahın, üç gözdən kənar bütün gözlər ağlayar, amma üç göz ağlamaz. O gözlər hansı gözlərdir və belə buyurulur. Buyurulur, Allahın xofundan ağlayan gözlər. Yəni, insan ilahi qorxudan, yəni qəlbinə bir xof daxil olur, o qorxu səbəb olur, onun gözündən bir damla çıxır. O, məsələn, insanın günahın müqab etdiyi günahdan sonra gözünün yaşarması və yaxud ilahi əzəmətdən doğan gözyaşı və yaxud Allahın Allah rəhmət gözündən məni uzaq edər, rəhmətindən uzaqlaşdırar. Bu qorxudan doğan yağış, gözyaş, bu qorxudan alınan gözyaşı, bunlar hamısı Allah qatında dəyərli gözyaşı kimi hesablanır. İkinci gözyaşı insanın gecədən sübhə qədər oyaq qalmasıdır. İnsan gecədən sübhə qədər oyaq qalırsa, Allah ibadət eləməsi üçün oyaq qalırsa, əlbəttə Allah qiyamət günü deyir, bu göz ağlamayacaq. Bəli, bunun mənası deyil, insan bütün gün oyaq qalsın. Əlbəttə, gecələr
yatmaq, istirahat eləmək buyurulub bizə, amma hərdən müəyyən günlər var, bilirsiniz, bəzi günlər var, oyaq qalmaq tövsiyə olunub, o günlərdən biri məsələn qədər gecəsidir və yaxud yalnız qədər gecəsi ilə də xülasələşdirmək istəmirəm. Ola bilər adi günlər insan müəyyən bir günlər seçsin öz həyatında, o günlər oyaq qalmaqla, Allaha ibadət eləməklə, itaat eləməklə keçirərsə, əlbəttə Allah qasında çox dəyərli ibadətlər hissəsinə aiddir. Və üçüncü də insanın haramın müqabilində gözünü yumması. Məsələn, bir kişi bir yolda keçərkən bir naməhrəm bir qadın çıxırsa gözünü ondan yumması və yaxud naməhrəm bir xanımın bir kişini görərsə gözünü ondan yumması tövsiyə olunur. Əlbəttə, göz yummaqdan məqsəd sırf göz yummaqdan söhbət getmir, yəni baxmamaq. Allah zəruri hallarda istisna olmaqla baxmamaq tövsiyə olunub. Yəni, naməhrəmlərin biri digərinə baxması. Ki, və bu qınlanılıb. Hətta Quranda ayə var ki, gözlərinizi yumun harama baxmaqdan, baxmayın harama. Naməhrəmə icazə verin, Allah Taala baxmağa. Hətta belə hədis var ki, kim gözünü bir naməhrəm onun qarşısına çıxarsa, başını aşağı salarsa, Allah yerdə nə qədər məxluq yaradıbsa, onun sayı qədəri, o məxluqun sayı qədəri ona savab yazar. Və kim başını yuxarı qaldırarsa, səmaya baxarsa, Allah göylərdə yaratdığı məxluqatın sayı qədər ona savab yazar. Əgər insan nə göyə, nə yerə baxarsa, gözünü yumarsa, Allah həm göydə, həm yerdə olan məxluqatın sayı qədəri Allah ona savab yazar. Bilirsiniz ki, məxluqat, nə qədər yer üzündə məxluqat var, göydə məxluqat var, Allahın yaratdıqlarının sayı məgər tükənir, əlbəttə ki, çoxdur. Göz yuman insan Allah Taala buyurur, haramın müqabilində gözünü yumana Allah əcir mükafat verər və həmin göz qiyamət günü ağlamaz. Əlbəttə ki, mən naməhrəmə baxmaqla əlaqələndirmək istəmirəm bu mövzunu. Ola bilər bir insan, məsələn, adi bir nəyəsə baxarsa Allah unudar. Məsələn, yolla gedir, birinin evinə gözünü dikir və evinə gözünü dikməklə onun içində bir hal yaranır. Niyə onda var, məndə yoxdur və get-gedə bu hal Allahla onun qarşısında bir sədd olur, Allahın nifrətinə səbəb olur. Niyə mənə vermirsən? Məsələn, mən hətta ibadət eləyirəm, mənə vermirsən, amma heç bir şəxs, o bir şəxs ibadət eləyən bir ona vermirsən. Ona görə çox tövsiyonlu məsələlərdən biri də insanın gözünün idarə eləməsi, yəni göz onun idarəçiliyindən çıxmaması, yəni göz ağla tabi olması, ağıl tövsiyə elədiyi yerlərə baxmaq, ağıl hara məsləhət bilirsə ora baxmaq, yəni göz insanın idarəçiliyindən geriyə çıxması, mən hara istəyirəmsə baxa bilmərəm, bunu mənə Allah qadağa eləyir, yəni göz insanın idarəçiliyi altında olmalıdır. Gözü də idarə edən Allah olmalıdır. Və xülasə olaraq bunu qeyd etmək istəyirəm ki, göz dua edərkən gözdən çıxan yaş Allah qatında həmən duanın qəbul olması üçün bir amildir. Və digər məsələlərdən biri də budur ki, insan dua eləyərkən ümumi dua eləməsi, başqalarının da dua eləməsi çox tapşırılıb bizə və bizim duamızın qəbul olması üçün mühüm amillərdən biridir. Biz başqalarını dua eləsək, bizim öz duamız Allah qatında qəbul olar. Hətta hədisdə var, qiyamət günü bir bəndəni cəhənnəmə aparırlar, amma bir qrup insan Allahdan xahiş edir, daha doğrusu Allaha yalvarır ki, Ya Rəbbəl Aləmin, bu şəxsi cəhənnəmə aparma, çünki bu şəxs bizi dua eləyərdi, bizim üçün səcdəyə gedərdi, sənə yalvarardı, bizim istəyimizi səndən istəyərdi. Əgər bizim sənin yanında hörmətimiz varsa, bizim hörmətimizə görə bu şəxsi cəhənnəmə aparma. Bu şəxsi cənnətə apar, Allah Taala həmən şəxsən hörmətinə görə həmən o kəsi cəhənnəmə deyil cənnət aparar. Və dua bu cürünə fəzilətli ibadətlərdən biridir. Və İmam Sadiqdən hədis var ki, kimə üç şey Allah nəsib eləsə, digər üç şey nəsib eləyər. Və Qurandan İmam Sadiq misallar gətirir, buyurur, kimə Allah dua eləməyi nəsib eləsə, həmən duanın qəbul olmasını da ona nəsib eləyər. Quranda ayə var, Udu'uni əstəcib ləkum. Buyurur, siz məni çağırın Allah Taala, mən sizə cavab verim. Sonra ikinci buyurur, kim Allaha şükür eləsə, Allah onun neymətlərini artırar. Buyurur, ayə belə deyir, lə'in şəkərtum lə'zidənləkum. Ki, siz mənə şükür eləsəz, mən sizə verdiyim neyməti günbə gün artıraram. Yəni, neymətin artımına səbəb olur şükür eləmək. Üçüncü məsələ budur ki, Allah Taala Quran-ı Kərimdə buyurur, وَمَنْ يَتَوَكَّلَ عَلَى اللَّهِ فَهُوَ حَسْبُهُ. Kim Allaha təvəkkül eləsə, Allah ona kifayət eləyər. Yəni, Allaha sığınan insanı Allah-u Teala özü qoruyar.
Allaha sığınmaq tövsiyə olunub. İnsan gələk dua eləyərkən də Allaha sığınaraq dua eləsin. İnsan Allahdan qıraq qüvvələrə belini dayamamalıdır. Sırf Allaha belini dayamalıdır. Allaha sığınan insan həmişə qalib olur. Allaha sığınan insan və Allahın belə insandan xoşu gəlir və hətta peyğəmbərlərin həyatına baxsız görürsüz ki, peyğəmbərlər həmişə Allaha sığınıblar, Allaha bellərini dayayıblar və Allaha onları özlərinə yardımcı kimi görüblər. Və dua eləyərkən bir şəxs İmam Sadiqə yenə yaxınlaşdı, belə buyurdu, dedi, ya Əbu Abdillah, mən dua eləyirəm, amma Allah qatında mənim dualarım qəbul olmur. Mən amma ayə işitmişəm ki, Allah Taala buyurur ki, məni çağırarsa, mən cavab verirəm. Amma mən nə qədər dua eləyirəm, heç bir duam qəbul olmur. Bəs niyə belədir? İmam Sadiq ona buyurdu, sən demək istəyirsən ki, Allah vədəsinə xilaf çıxır. Yəni, Allah buyurduğunun əksinə gedir. Sən dua eləməyin şərtlərini bilmirsən, ona görə sənin duan qəbul olmur. Sən duanı düzgün eləsən, Allah sənin dualarını qəbul eləyər. O, İmam Sadiqdən duanın şərtlərinin nə olan şeydir, onları soruşduqda imam belə cavab verdi. Buyurdu, dua edərkən 4 şərtə mühüm əməl elə və o 4 şərtə belə başladı. Buyurdu, birinci şərt budur ki, dua etmək istədikdən öncə Allaha həmd elə. Allaha həmd elə, ondan sonra dua istə. Birinci şərtə budur. Yəni, Allaha həmd eləmək, Allaha tərif eləmək, insanın səcdəyə getməsi, Allahın verdiyi neymətlər müqabilində onu həmd eləməsi, həmd eləmək mühüm məsələlərdən biridir. Yəni, insan başa düşməlidir ki, əslində bütün təriflərin kökündə Allah dayanır. Əgər bir nəfər bugün bizləri tərif edirsə, bunun həqiqi tərif Allaha məxsusdur. Çünki bir nəfər əgər uğuru varsa həyatda, o uğurun kökündə dayanan Allahdır. Həqiqətdə onun o uğuru ona nəsib edən Allahdır. İnsan bunu başa düşməlidir. Həqiqətən bütün həmdlərin kökündə dayanan Allahdır. Ona görə belə buyururuq namazda gündə 10 dəfə Elhamdülillahi Rabbil Aləmin. Bütün həmdlər aləmlərin Rəbbi olan Allaha məxsusdur. İnsan bunu başa düşərsə, bu hiss insanın özünü öyünməsinin qarşısını alar. Bəzi vaxtlar insan görürsən, ona tərif edildiyidə özünü itirir, öz gözündə böyüyür. Amma başa düşərsə ki, həqiqətən ona edilən tərif ona deyil, Allahadır. Çünki bir nəfər əgər yaxşı bir iş görürsə, məsələn, pulunu xərcləyirsə, həqiqətdə o pulu ona nəsib eləyən Allahdır. Onun qəlbində o pulu xərcləmək üçün atifə hissini oyadan Allahdır. Bunların hamısının kökündə insan axtararsa Allahın olduğunu görər. Ona görə insan bu baxışla baxsa həyatına, ona edilən təriflər onu öz gözündə böyütməz. Ona görə dualarda var ki, ya Rəbbəl aləm, mən özüm nə qədər insanların gözündə böyüyürəmsə, həmən qədəri də mən öz gözümdə kiçil, məni öz gözümdə kiçil. Bu, gözəl dualardan biridir ki, insan nə qədər insanların gözündə böyüyürsə, Allahdan istəməlidir ki, Allah məni də özümü öz gözümdə həmən qədəri kiçil ki, mən özümü heç kəsən üstün görməyim, heç kəsə, yəni özüm ondan üstündən bu baxışla baxmayım. Və insan birinci, ilk növbədə İmam Sadiqin buyurduğuna əsasən gələk dua eləsin, həmd eləsin Allaha dua etməmişdən öncə. Hər nə istəyirsə Allahdan həmd eləsin, desin, ya Rəbbəl aləmin, bütün neymətlər və həmdlər sənə məxsusdur. İkinci məsələ budur ki, dua etməmişdən öncə buyururlar bizə, çalışın Allahın verdiyi neymətləri xatırlayın. Dua etməmişdən öncə neymətləri xatırlayaq. Biz bəzi vaxtlar əlimizdə olan neymətləri görmürük. Əlimizdə olan neymətləri unuturuq. Allahdan başqa bir neymət istəyirik. Çox təəssüf. Bizim üçün bəzi neymətlər çox adiləşib. Çünki bizi ilə həmişə olduğuna görə adiləşib. Məsələn, bizim gözümüz hər an görürsə, biz görürük deyəni heç vaxt Allaha şükür eləmirik ki, Allah bu görən gözü sən bizə nəsib eləmirsən. Amma bir vaxt gözümüz ağrıyanda o gözün ağrımamasını neymət bilirik. Çox təəssüf, insan onda olan neymətləri görməlidir. Özündə olan neymətləri görərsə, Allah ona nələri bəxş edib. Buna baxarsa, daha məyus həyat yaşamaz. Biz olmayanlara çox baxırıq deyənə bəzi vaxtlar həyatımız qara olur. Narahat həyat yaşayırıq. Çox narahat keçirən bir həyatla ömrümüzü sürürük. Amma bizdə olanları unutmayaq. Allah bizə nələr verib, onları xatırlayaq. Biz Allahın onlara baxsaq, o bucaqdan Allaha baxsaq, Allaha qəlbimizdə məhəbbət yaranacaq və günbə gün bu məhəbbət artacaq.
və neymətləri xatırlamaq, neymətləri düşünmək. Dua eləyərkən, Allah sən mənə doğrudan çox neymətlər vermişsən, bax da düşünmək. Bir dəfə deyirlər, Davud Peyğəmbər Allahla münacat eləyərkən belə buyurdu, dedi, Ya Rəbb Əl-Aləmin, cənnətdə mənim qonşumu mənə göstər. Mən istəyirəm, bilim ki, mənim cənnətdəki qonşum kimdir. Allah Taala Davud Peyğəmbərə vəhy eləyir ki, Davud səhər çıx şəhərin darvazasına tərəf və şəhərin darvazasına ilk daxil olan şəxs cənnətdə sənin qonşundur. Davud Peyğəmbər Süleyman Peyğəmbərlə birlikdə səhərsi gün kəndin qapısına çıxır, darvazanın qarşısına çıxır və bir qoca kişinin gəldiyini görür, həmən qoca kişinin odun gətirdiyini görür və həmən odunu satdığını, satandan sonra gedib buğda alır, buğda alandan sonra buğdanı un eləyir və un etdiyindən sonra çörək pişirilir evdə və çörək pişiriləndən sonra 3 dənə çörək hazırlanır və 3 çörəyi süfrəyə qoyur və Davud, Süleyman və həmən kişi otururlar, o çörəyi yeyirlər, ondan sonra Həmən qoca kişi başlayır Allaha dua eləməyə çörəyi yiyib qutarandan sonra. Davud Peyğəmbər deyir, gördüm çörəyin hər loxmasını ağzına qoyarkən ilk öncə Bismillah deyir, yiyib qutardıqdan sonra isə Əlhəmdülillah deyir. Həmən şəxsi deyir, mən yemək bitəndən sonra baxdım, gördüm belə dualar eləyir və üzünü tutub ilahi dərgaha deyir, buyurur ilah və Rəbbi, bu odun əvvəl ağac şəklində idi, o ağacı ağac eləyən sən idi. Sonradan bu odun şəklinə düşdü və bu odunu qurudan sənsən. İlahi və Rəbbim, bu odunu mən qırdım düzdür, amma buna qırmaq qüdrətini mənə verən sənsən, bu qüvvəti mənə verən sənsən. İlahi, müştəri getirdin mənə, bu odunu məndən aldı, bu müştərini yetirən mən sənsən. İlahi, ondan sonra mən həmən buğdanı gedib həmən pulla buğda aldım və buğdanı un elədim. O buğdanı buğda halına gətirib çıxardan sənsən. O buğdanı una çevirmək üçün mənə ləvazimət lazım idi. O ləvazimatı mənə yetirən sənsən. İlahi və Rəbbim, bu qədər mənə neymət verdin. Amma mən sənin bu neymətlərimin müqabilində, mən sənəcə cavab verəcəm sənə. Gördü, elə hey ağlayır. Üzünü tutub ilahi dərgaha, yalvarır Allaha, ağlayır, deyir, Ya Rəbb Əl-Aləmin, bu qədər neyməti sən mənə bəxş eləmisən. Süleyman Davud Peyğəmbər deyir ki, mən onun neymətlərincə şükür elədiyini gördüm və başa düşdüm ki, mənim qonşum olmağımın səbəbi bunun neymətlərə şükür eləməsi idi. Yəni, bu Allahın verdiyi neyməti bu qədər xatırlayır. Bu qədər xatırladığına görə Allahın gözündə böyüyüb və cənnətdə mənim qonşum olub. Yəni, görürsünüz, adi bir məsələlərə baxır, orada bir neymət görür. Biz də çalışmalıyıq həyatımızda. Adi məsələlərə bax, həyatımızda məsələn, çox adi yanaşdığımız məsələlərin müqabilində Allaha təşəkkür eləyək, o neymətləri xatırlayaq, şükür eləyək Allaha ki, sən mənə bunları vermisən. Yəni, gözəl həyat yaşamaq istəyirsə rahat həyat yaşayaq, Allahın verdiyi neymətləri xatırlasaq, həm Allahın bizə qarşı olan məhəbbətini görərik, Allahın bizə qarşı olan sevgisini görərik və beləliklə də Allaha günbəgün məhəbbətimiz artar. Və üçüncü məsələ duamızın qəbul olması üçün İmam Sadiq belə buyurdu ki, çalışın salavat söyləyin, Peyğəmbərə salavat deyin. Əgər siz Peyğəmbərə salavat desəz, duanız Allah qatında qəbul olar. Hətta belə buyurublar bizə, çalışın dua eləməmişdən öncə və dua etdikdən sonra duanızı iki salavatın arasına salın. Çünki salavat o dualardandır ki, 100% qəbul olur. Əgər Allah Taala duanın həm əvvəlini qəbul eləsə və həm axırını qəbul eləsə, duanın ortasını da qəbul edər. İki salavat qəbul olsa, mütləq şəkildə bizim o iki salavatın arasında olan duamız da qəbul olacaq. Və salavatlar da qəbul olunmuş dualar siyahısındadır. Və hətta Quran-ı Kərimdə ayə var. İnnəllahu və mələikətəhu yusallunə alənnəbi ya yuhəlləzina amənu sallə aleyhi və sallimu təslimə. Allah Taala və mələkləri Peyğəmbərə salavat göndərir. Ey inancılı insanlar, siz də Peyğəmbərə salavat göndərin və ona təslim olun. Allah Taala bizə tövsiyə edir ki, Peyğəmbərə salavat deyin. İnsan Peyğəmbərə salavat isə onun digər xeyirləri də var insan həyatında. Digər xeyirlərindən biri budur ki, qiyamət günü bürsüz mizan var. İnsanın əməlləri yaxşı əməlləri, pis əməlləri çəkiləcək. Əgər pis əməlləri yaxşı əməllərlə çox olarsa, ağır olarsa, deyir, orada insanın Peyğəmbərə göndərdiyi salavat insanın əlindən tutacaq və onun yaxşı əməllərinin üzərinə qoyulacaq və yaxşı əməlləri pis əməllərindən ağır gələcək və nəticə etibarilə həmən şəxs cənnətə tərəf gedəcək. Yəni, salavata
çox adi baxmayaq. Salavat Allahın bizə bəxş elədiyi bir neymətdir və bu salavatı edərkən Allah Taala bizə başqa neymətlər bəxş eləyir. Hətta bilirsiniz ki, şeytanlar iki cürdür Quranın buyurduğuna görə. Minəl cinnəti və nas. Quran buyurur, bəzi şeytanlar var cinlərdəndir, bəzi şeytanlar var insanlardandır. Bəzi insanlar var həqiqətən şeytandır. Çünki şeytanın gördüyü işi görürlər. Görsən, insanı pis yola çağırır. İnsanı günaha dəvət eləyir. Şeytanlar da həqiqətən iki cürdür. Bəziləri insanlardandır və bəziləri cinlərdəndir. Cinlərdən olan şeytanlardan qurtulmaq üçün bizə belə tövsiyə ediblər. Bu duanı deməyi tövsiyə ediblər. La havlə və la quvvətə illa billahil əliyyil azim. Amma insanlardan ibarət şeytanların şərrindən qorunmaq üçün bizə deyiblər çoxlu salavat deyin. Əgər siz çoxlu salavat söyləsəz, həmən salavat sizi insanlardan ibarət olan şeytanlardan qoruyar. Və hədisdə var, kim Peyğəmbərə salavat söyləsə 3 dəfə, hubbən və şovqən, Peyğəmbərə sevə-sevə, məhəbbətlə. Bir var, insan salavatı deyir, yorulub, heç istəmir desin. İbadət mövzusuna da aiddir bu. İnsan ibadət eləyərkən görsən, bəzi vaxt süst eləyir, çox tənbəl halda eləyir, ibadət eləyir ki, başımdan götürülsün, rahat olun, məsələn, namazdan zöhr nəsli tez qılım qutarım ki, axşama qədər bilim ki, daha onsuz da namazım yoxdur boynumda. Bir var belə qılınan namaz, bir də var insan namazın vaxtı gələndə bədəni titriyir, namazın vaxtı gələndə sevinir. Peyğəmbər kimi, Peyğəmbərimiz Bilala deyirdi, ərihna ya Bilal, ey Bilal, dur azan ver, mən rahat olum. Çünki azan mənim gözümün nurudur. Çünki namaz mənim gözümün nurudur. Peyğəmbərimizin baxışı belədir. Bəzi insanlar üçün namaz çox çətin bir şeydir, bəzi insanlar üçün namaz çox şirin bir şeydir. Ona görə dua da belədir, ibadətlər də belədir, salavat da belədir. İnsan bir vaxt salavatı şövqlə, məhəbbətlə eləyir. Bir də var, insan məsələn, adət eləyib deyənə salavat eləyir. Çalışmalıyıq dua eləyərkən və yaxud salavat deyərkən şövqlə, məhəbbətlə salavat edir. Hətta bir dənə salavatı insan şövq, məhəbbətlə söyləyərsə, həmən süst edilən 100 salavatdan üstündür. Çünki insan onu qəlbi ilə eləyir və Allah Taala da insanın qəlbinə baxır. Buyurur, hədisdə buyurulur ki, kim 3 dəfə Peyğəmbərə salavat söyləsə, məhəbbətlə, kana haqqan əlallah ən yəğfirə ləhu. Allahın boyuna sanki haqq qoyar ki, Allah deyər, mən səni bəndə bağışladım. Mən səni bağışlamağı özümə haqq bilirəm, Allah Taala deyər. Və bu qədər Allahın salavat deyən insandan xoşu gəlir. Və hətta hədisdə var, İmam Sadiqdən buyurur, kim bir dəfə salavat söyləyərsə, kim bir dəfə qazallahu miətə hacətin. Allah Taala buyurur, 100 dənə onun hacətin mən qəbul eləyərəm. Allahın hətta bir dənə salavatınızdan sizin 100 hacətiniz qəbul olar. 100 istəyinizi Allah Taala həyata keçirər. Və hətta salavat o ibadətlərdəndir ki, onun əcri və mükafatı sonsuz həddədir. Həzrəti Peyğəmbərimiz Mərcəyə gedərkən Həzrəti Cəbrailə sual elədi, orada bir mələk gördü, həmən mələk haqqında sual elədi və Həzrəti Cəbrail dedi ki, o mələk yer üzünə düşən yağışları sayır və Peyğəmbərimiz həmən mələkdən sual elədi ki, dünya yaranan gündən indiyə nə qədər yer, göydən yerə nə qədər yağış düşübsə, sən onların sayını bilirsən, yoxsa yox? Həmən mələk cavab verdi, bəli, hətta quruya nə qədər düşüb, dənizə nə qədər düşüb, onların hamısını sayın bilirəm. Hətta saydı, məsələn, filan yerə nə qədər düşüb, mən onların hamısını sayın yaxşı bilirəm. Düzdür, ola bilər bəzi insanlara bu qəribə gəlsin. Bunun bir mənası da budur ki, yəni göydən düşən yerə damlaların hər birinin mənası var, hər birinin hesab kitabı var. Heç biri hikmətsiz deyil, Allah onun hamısını hikmət əsasında qurur. Hətta sayını Allah Taala bilir, mələkləri bilir, Allah mələkləri bilir. Və ondan sonra həmən mələk Peyğəmbərə üzünü tutdu və dedi, mən bu qədər sayın, yağışın savabını, yağışın damlalarını sayın bilirəm, amma bir ibadət var ki, sənin ümmətin o ibadət eləyəndə, mən o ibadətin müqabilində verilən əcir və mükafatın və savabın sayını sayıb qutara bilmirəm. Peyğəmbər ona sual verdi ki, o hansı savabdır? O Peyğəmbərə cavab verdi ki, elə ki, sənin adın çəkilir, sənin ümmətin, sənin adın çəkilən kimi sənə salavat göndərir. Və bu salavatın müqabilində Allah
əcir və mükafat verir. Allah o qədər savab verir ki, mən mələk həmən savabların sayın sayıb qutara bilmirəm. Və Peyğəmbərimiz özü deyir ki, kim mənə salavat söyləsə, qiyamət günü mən onu şəfaət eləyərəm. Mənim şəfaətim ona nəsib olar. Və üçüncü məsələ, İmam Sadiq buyurdu ki, yaxşı olar ki, dua etməmişdən öncə salavat söyləyin, Peyğəmbərimizdən salavat deyin, ondan sonra duanızı eləyin. Və dördüncü məsələ budur ki, duadan öncə günahlarınızı xatırlayın, etdiyiniz günahları. Bilirsiniz ki, insanın günahının qarşısında, dualarının qarşısında bəzi vaxtlar günahları sədd olur. Günahlar imkan vermir ki, insanın duaları Allahın dərgahına qalxsın. Sanki yerlə göy arasında bir hicab olur. O duaların qarşısına bir mani olur. Ona görə buyurublar ki, çalışın günahlarınızı xatırlayın dua etməmişdən öncə. Hər nə etdiyiniz günah varsa xatırlayın. Hətta yaxşı olar ki, insan ibadətə gəldikdən sonra, hətta buluğa çatandan sonra indiyə nə qədər nə günahlar edibsə onları yadına salsan. Yadına salandan sonra insan haqları varsa, insan haqlarına görə üzrxahlıq eləsin. Həmən şəxslərdən üzrxahlıq eləsin, bağışlanmaq diləsin. Və həmən şəxs onu bağışlayarsa, Allah da bağışlayar. Və insan səcdəyə gedərsə, gizlində elədiyi günahları xatırlayarsa, aşkarda elədiyi günahları xatırlayarsa, Allah da onun dualarını qəbul edər. Çünki günah doğrudan böyük bir maniyədir. Çünki günah insanı uçuruma aparan bir amildir. İnsanı bədbəxt edən amildir. Günahın biri digərinə əlaqəsi var. Hətta Peyğəmbər zamanında bir qadın Peyğəmbərə yaxınlaşdı və Peyğəmbərə dedi, mənim sənə sözüm var. Peyğəmbər ona buyurdu ki, eşidirəm, dedi, yox, səhabələrimin yanına demək istəmirəm, səhabələri çıxart, onlar olmadan mən sənə bu sözü deyim. Peyğəmbər səhabələrinə uzaqlaşdırdı və qadın Peyğəmbərə buyurdu, mən böyük bir günah eləmişəm. Dedi, nə eləmişsən ki? Dedi, mən qeyri-qanuni əqd, yəni günah iş gördüm, zina eləmişəm. Peyğəmbər dedi, sonra nə oldu? Dedi, və o günahdan bətnimdə bir uşaq yarandı və o uşaq dünyaya gələndən sonra mən o uşağı bir sirkəli suda, bir sirkədə, sirkəli qabda boğdum və öldürdüm, həmən sirkəni də bazarda apardım, satdım. Bu qədər günah iş görmüşəm. Peyğəmbər dedi, Allah səni bağışlayar, əgər həqiqi tövbələsən. Amma istəyirsən sənə deyim ki, niyə bu böyük bir günaha sən doçar olmuşsan? Dedi, niyə? Dedi, yadva sal, sən əsr namazını qəzaya verən şəxsən. Əsr namazına yüngül yanaşırsan, əsr namazını qılmırsan. Bəzi insanlar görsən, məsələn, tutaq ki, zöhrü qılır, sonra deyir, əsr qılaram, biraz yuvadır, sonra yadından çıxır, əsr qalır, qəzaya gedir. Və bu, adi hala çevrilir. Bəzi vaxtlar insan namazını qəzaya vermək çox adi bir hala çevrilir. Allah amma onun müqabilində ona bir böyük bir bəla göndərir. Peyğəmbər deyir ki, sən əsr namazı daimən qəzaya verdiyi və görə Allah sənə böyük bir bəla göndərdi. Və Allahın bəlası budur ki, Allah səni öz rəhmət nəzərindən çəkdi və Allah səni rəhmət nəzərindən çəkəndən sonra sən böyük bir günaha doçar oldun. Görürsünüz, insan həyatında günah həqiqətən böyük bir fəlakətə səbəb olur və dua eləyərkən Allah həmd eləyək, Allahın neymətlərini xatırlayaq, salavat söyləyək, ondan sonra etdiyimiz günahları xatırlayaq və əlimizi qaldıraq, Allahdan istədiyimizi istəyək və Allah bizim dualarımızı inşallah qəbul etsin.